Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Deməli, 2009-2023-cü illər arasında Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq və qəbulların izahına baxırıq, bildiyiniz kimi. Və bugünkü sınağımız 2015-ci ildə Dövlət İmtahan Mərkəzinin birinci qruplar üçün keçirdiyi sınaq olacaqdır. Başlayaq fizikanın birinci sualı ilə, yəni 26-cı sualla. Burada deyir ki, FA bölünsün VJ ifadəsi ilə hansı fizik kəmiyyət təyin olunur? FA burada Arximet qüvvəsidir və Arximet qüvvəsinin düsturu Roma'ya vurulsun V vurulsun J şəklində müəyyən olunur. Yəni, Arximet qüvvəsinin yerinə bunu yazdıq və məxrəcdə də VJ olduğunu görürük. Yuxarıdakı VJ ilə aşağıdakı VJ ixtisar gedəndən sonra geriyə qalır Roma'ya. Yəni, mayenin sıxlığı olmalıdır sualımızın cavabı D variantı. 27-də birinci sarğacdan keçən maqnit seli fi olarsa, ikinci sarğacdan keçən maqnit seli nəyə bərabər olar? Maqnit seli üçün fi bərabərdir li düsturunu yazırıq və burada maqnit seli görürük ki, cirəyin şiddəti ilə mütənasibdir. Burada hər ikisində induktivliyin l qədər olduğunu düşünsək, biz cirəyin şiddətinə baxmalıyıq ki, orada maqnit selləri arasında əlaqəni müəyyən edək. İndi yuxarıda 2R müqavimətinin, aşağıda isə R müqavimətinin olduğunu görürük. Deyirik ki, bunlar paralel birləşiblər bir-birinə və paralel birləşdikləri üçün buradakı gərginliklər bir-birinə bərabər olmalıdır. İ bərabərdir U bölünsün R düsturundan. Əgər gərginliklər bir-birinə bərabərdirsə, cərəyan şiddəti müqavimətlə tərs mütənasibdir. Yəni, müqavimət böyük olan yerdə cərəyan şiddəti kiçik, müqavimət kiçik olan yerdə cərəyan şiddəti böyükdür. Əgər biz bu müqavimət böyük olan yerə İ qədər cərəyanı desək, müqavimət kiçik olan yerə 2İ qədər cərəyanı deməliyik. Baxın, buradakı gərginliyi hesablayanda, yuxarıdakı gərginliyi hesablayanda 2R vurulsun I, yəni 2IR qədər gərginlik var. Buradakı gərginliyi hesablayanda da 2I vurulsun R qədər, yəni 2IR qədər gərginlik var. Və bunlar paralel birləşdikləri üçün gərginliklər zaten bir-birinə bərabər olmalıdır. İndi biz burada maqnit selləri arasındakı əlaqəni müəyyən edəcəyik. Birinci sarğacdan keçən maqnit seli fi olarsa deyir. Birinci sarğacın induktivliyinin L qədər, cərəyan şiddətinin I qədər, yəni fi bərabərdir LI olduğunu deyərik. İkinci üçün isə fi bərabərdir, induktivliyin L qədər, cərəyan şiddətinin isə 2I qədər olduğunu görürəm. Onu da burada yazıram, L vurulsun 2I. Yəni 2IL, bu da 2 dəfə böyük olduğu üçün 2Fi-yə bərabərdir deyə bilərik. Və sualımızın cavabı A variantı olmuş olar. 28-də deyir ki, kəmiyyətlərdən hansı vektorialdır? Vektorial kəmiyyət demək, istiqaməti olan kəmiyyət deməkdir. Təzyiqin, enerjinin, müqavimətin, sərtliyin hər hansı bir istiqaməti yoxdur. Amma sürətin hər hansı bir istiqaməti var. Yəni, əgər buradakı adam bu istiqamətdə hərəkət edirsə, məsələn, A nöqtəsindən B nöqtəsinə doğru hərəkət edirsə və sürətin istiqaməti bu tərəfədirsə, aydın məsələdir ki, deyirik ki, sürətin istiqaməti, yəni sürətin istiqaməti olduğunu qəbul edirik. Yəni sürətin bir vektorial kəmiyyət olduğunu qəbul etmiş oluruq. Nəticədə A variantı olur sualın cavabı. 29-da deyir ki, metal rezistoru qızdırsaq voltmetrlərin göstərişi necə dəyişər? Metal rezistor. Metalların müqaviməti temperaturdan necə asılıdır? Bunu xatırlayaq. R bərabərdir R0, 1 üstə gəlinsin, alfa T yazırıq. Və burada görürük ki, müqavimət temperaturdan xətti asılıdır. Xətti asılı nə deməkdir? Yəni, buradakı əgər temperaturu biz artırsaq, o zaman müqaviməti də artırmış olarıq. Hansı müqavimət? Buradakı metal rezistor R müqaviməti artmış olar. Yaxşı, metal rezistorun müqaviməti artsa, ümumi müqavimət üçün nə deyə bilərik? Bunlar ardıcıl birləşdikləri üçün ümumi müqavimət bunların cəminə bərabərdir. Yəni, rezistorun müqaviməti və burada bir dənə də termistor var, termistorun müqavimətinin cəminə bərabərdir. Əgər bunlardan biri artarsa, yəni rezistorun müqaviməti artarsa, o zaman ümumi müqavimət artmış olar. Bəs ümumi müqavimət artırsa, ümumi cərəyan şiddəti haqqında nə söyləyə bilərik? Ümumi cərəyan şiddəti bərabərdir, ümumi gərginlik bölünsün ümumi müqavimət. Ümumi müqavimətin artdığını dedik. Çünki metal rezistoru qızdırdıq, burada müqavimət artdı, nəticədə ümumi müqavimət artdı. Ümumi müqavimət əgər artırsa, o zaman ümumi cərəyan şiddəti azalmalıdır. Yəni, burada 1 və 2 hissələrindən keçən cərəyan şiddətləri azalacaqdır deyə bilərik. Bəs cərəyan şiddəti azalarsa, voltmetrlərin göstərişləri necə dəyişər, buna baxaq. Birinci növbədə harada müqavimət dəyişmir, sonra baxmalıyıq. Baxın, buradakı müqavimət dəyişmir. Cərəyan şiddəti isə azaldı. Onda gərginlik üçün U bərabərdir IR yazsaq, cərəyan şiddəti azaldığı üçün gərginlik də azalacaqdır. Və ümumi gərginliyin
sabit olduğunu deyir. Onda buradakı gərginlik, yəni V2 voltmetrinin göstərişi azalırsa, V1 voltmetrinin göstərişi artmalıdır. Yəni V1 artar, V2 azalar. Sualın cavabı B variantı olacaqdır. 30-cu sualda riyazi rəqqasın sərbəst rəqsləri zamanı rəqs edən maddi nöqtənin impulsu maksimum olan anda hansı kəmiyyət sıfıra bərabər olar? Riyazi rəqqas. Deməli, burada bir dənə riyazi rəqqas çəkməyə çalışacağım. Riyazi rəqqas impulsu maksimum dediyi, yəni sürətinin maksimum olması deməkdir. Çünki impuls bilirik ki, kütlə ilə sürətin hasilinə bərabərdir. İmpulsun maksimum olması üçün sürət maksimum olmalıdır. İndi riyazi rəqqas bu kənar nöqtələr ətrafında rəqs etdiyini düşünək. Və burada sürəti bilirik ki, baxın, məsələn, burada sürəti sıfır olmalıdır, çünki burada dayanmalıdır. Burada sürəti sıfırdır. Amma burada iki dənə kəmiyyət, koordinat və təcil, yəni yer dəyişmə və təcil maksimumdur. Baxın, üç dənə şey var. Koordinat, sürət, təcil. Başqa sözlə, yer dəyişmə, sürət, təcil. Deyirik ki, bu koordinat 0 olanda, bu əgər 0-dırsa, bu olur maksimum. Amma bu maksimumdursa, buradakı təcil 0-dır deməkdir. Və yaxud da tərsinə, bu əgər maksimumdursa, birincisi maksimumdursa, ikincisi 0-dır. Üçüncüsü maksimumdur. Yəni, buradakı koordinat, başqa sözlə, yer dəyişmə və təcil sanki eynidir. Yəni, biri maksimum olanda digər də maksimum olur. Biri 0 olanda digər də 0 olur. Amma buradakı sürət bunların tərsinədir. Yəni, burada biri 0 olanda digəri olur maksimum. Yəni, yer dəyişmə 0 olan zaman sürət maksimum olur. İndi bizdən də soruşur ki, rəqs edən maddi nöqtənin impulsu maksimum olan anda, yəni sürətinin maksimum olduğu anı deyir bizə. Sürət maksimum olanda dedim ki, bu iki dənəsi X və A. Bunlar 0 olur. Yəni A da burada təcildir, cavablar arasında da təcil var. Yəni B variantı olmalıdır sualın cavabı. Davam edirik 31-ci sualla. Metal naqillərdə eyni bir vaxt ərzində ayrılan İstilik miqdarının naqilin müqavimətindən asılılıq qrafiki hansıdır? Gərginliyin sabit olduğunu deyir. Ayrılan istilik miqdarı üçün Q bərabərdir. U-nun kvadratı bölünsün, R vurulsun, T yaza bilərik. Əgər məsələdə deyirsə ki, gərginlik sabitdir, o zaman və eyni vaxt ərzində deyir, burada T də sabitdir və görürük ki, istilik miqdarı müqavimətlə tərs mütənasibdir. Müqavimət məxrəcdədir. Tərs mütənasib asılılıq qrafiki də B variantında verilmişdir. Davam edirik 32-ci sualda. Ferromagnetin ferromagnet xassələrinin yox olduğu temperatur Curie temperaturudur. Şifahi sualdır və 33-dən davam edək. Havanın temperaturu dəyişmədən ondakı su buxarının sıxlığı 2 dəfə azaldıqda nisbi rütubət necə dəyişər? Nisbi rütubət üçün yazıram Fi bərabərdir. Rho bölünsün, rho 0 vurulsun 100%. Burada rho 0 doyan su buxarının sıxlığıdır. Əgər temperatur sabitdirsə, yəni havanın temperaturunu dəyişmiriksə, o zaman bu doyan su buxarının sıxlığı da sabitdir deyirik. Baxın, yadımızdadırsa 3 dənə şey, təzyiq, sıxlıq, konsentrasiya. Bunlar temperatur sabit olan halda deyirik ki, sabitdir doyan buxar üçün. Yəni burada doyan su buxarının sıxlığının sabit olduğunu qəbul etdik. İndi bizə məsələdə deyir ki, ondakı su buxarının sıxlığı, yəni rho-nun bizə azaldığını deyir. Deyir ki, 2 dəfə azaldıqda. Deməli, bu kəsrin sürəti 2 dəfə azalarsa, kəsrin qiyməti də avtomatik 2 dəfə azalmalıdır. Yəni, nisbi rütubət 2 dəfə azalar və sualımızın cavabı D variantı olmuş olacaqdır. 34-də üfüqə nəzərən bucaq altında atılmış eyni kütləli iki cismin başlanğıc sürət trayektoriyaları təsvir edilmişdir. Trayektoriyaların ən yüksək nöqtəsində cisimlərin kinetik enerjilərinin nisbətini hesablayın. Trayektoriyanın ən yüksək nöqtəsində üfüqə nəzərən bucaq altında atılmışdırsa cisim, baxın bu şəkildə bir yol izləyirsə əgər, burada iki dənə sürət var. Bunlardan biri Y oxu üzərində sürətin proyeksiyasıdır. Düzdür, bu qəbuldan çıxarılıb, amma yenə də baxırıq. Y oxu üzərində sürətin proyeksiyasıdır. Biri də X oxu üzərində sürətin proyeksiyasıdır. Cisim X oxu üzərində bərabər sürətli hərəkət edir. Yəni, burada sürəti dəyişmir. Amma Y oxu üzərində getdikcə sürəti get-gedə azalır. Yəni, cismin yuxarı doğru qalxan sürət vektoru get-gedə azalır. Yuxarı doğru getdikcə sürəti azalır. Ona görə həmən bu nöqtədə VY sıfıra bərabər olur. Həmən bu nöqtədə olan sürət bir dənə VX-dir. Bir dənə VX-ə baxacaq biz ona görə də. İndi bizdən kinetik enerjilərin nisbətini soruşur. Kinetik enerji bilirik ki, MV kvadratı bölünsün 2 şəklində müəyyən olunur. Yəni, kinetik enerji cismin sürətinin kvadratı ilə mütənasibdir. Məsələdə deyir ki, eyni kütləli.
Yəni biz burada V-lərin nisbətinə baxacağıq. Nə demək istəyirəm? Demək istəyirəm ki, Y1 bölünsün Y2. Y2 bərabərdir. Sürətlə kvadratı ilə mütənasib olduğu üçün V1 bölü V2-nin kvadratı. Bəs hansı V? Dediyimiz kimi Vx. Çünki Vy həmən nöqtədə sıfıra bərabərdir. Trayektoriyanın yüksək nöqtəsində Vy sıfıra bərabərdir. Biz Vx-lərə baxacağıq. Onda deyəcək ki, Y1 bölü Y2 nisbəti bərabərdir. Birincinin x oxu üzərindəki qiyməti, baxın x oxu üzərində qiymət ona bərabərdir. İkincinin də x oxu üzərində qiyməti ona bərabərdir. Yəni 10 bölü 10-un kvadratı. Bu da olar təbii ki 1. Beləliklə 34-cü sualımızın cavabının Y variantı olmuş olduğunu gördük. 35-ci sualla davam edirik. Deyir ki, cisim müxtəlif cismin və A cisminin yer dəyişmələrinin proyeksiyalarını zamandan asılı qrafikdə verilmişdir. Hansı cismə nəzərən A cisminin sürətinin modulu ən böyükdür? Hər biri üçün özümüzdən təqribi qiymətlər verək. Məsələn, V1-in qiyməti olsun, baxın, X oxu istiqamətində hərəkət etdiyindən dolayı, V1-ə məsələn deyək 4. V2-yə deyək, məsələn, daha kiçik bir qiymət olacaq, məsələn 3. Özümüzdən deyirik tamamilə bu qiymətləri. Və V2-yə də deyim, daha doğrusu V1-ə 4, V2-ə 3, V3-ə isə daha kiçik bir qiymət. Çünki V3-də burada S daha kiçikdir. Daha kiçik bir qiymət, məsələn 2 deyim. Sonra gəldik V4-ə. V4 görür ki, X oxunun əksinə doğru hərəkət edir. Və bu təxminən 3-lə eynidir. Baxın, 3-lə sadəcə 3-ün əks istiqamətindədir. Yəni, buna deyim mənfi 2. Sonra V5-ə deyim 2 ilə əks olduğu üçün buna deyim mənfi 3. Burada A cismi də 1 ilə əksdir. Ona görə də buna VA-ya da deyim. Məsələn, mənfi 4. İndi deyir ki, hansı cismə nəzərən A cisminin sürətinin modulu? Məsələn, 4-cü cismə nəzərən, atıram özümdən, ya da 5-ci cismə nəzərən A cisminin sürətini necə taparıq? 5-ci cismə nəzərən A cisminin VA5. Yəni, məsələn, 2-ci cismin 1-ci cismə nəzərən deyəndə V2 çıxılsın, V1 yazırıq. Burada da 5-ci cismin A cisminin 5-ci cismə nəzərən bu şəkildə yazılır. Onda belə deyərik. VA5 bərabərdir. VA çıxılsın V5 bərabərdir. Yəni, mənfi 4 çıxılsın mənfi 3. Nə qədər olar? Mənfi 4 elə bil ki, üstə gəlinsin 3 deməkdir. Bu da mənfi 1 olar. Sonra, baxaq, VA 5-ə baxdıq. Burada baxaq VA 4-ə. VA, yəni mənfi 4 çıxılsın mənfi 2. Yəni, üstə gəlinsin 2 deməkdir bu. Mənfi 4 çıxılsın mənfi 2. O da olar mənfi 2-yə. Və sərə bu şəkildə davam edərik və bizdən modulu deyir. Modulu ən kiçikdir deyir. Burada görürük ki, mənfi 1-dir. Modulu 1 olar. Burada mənfi 2-dir. Modulu 2 olar. Məsələn, 3-cü üçün baxsaq. VA 3 bərabərdir. A-nın qiyməti mənfi 4. 3-cünün qiyməti isə 2. Mənfi 4-dən 2-ni çıxarıq. Olar mənfi 6. Bunun modulu da olacaqdır. 6. Uzun sözün qısası. Burada hər birini tək-tək yoxlasaq, görərik ki, burada yəni hansı cismə nəzərən deyir ki, A cisminin sürətinin modulu ən kiçikdir? Burada 5-ci cismə nəzərən olacaq. Çünki bunun modulu 1-ə bərabərdir, bunun modulu 2-dir, bunun modulu 6-dır. Ən kiçik olan burada 5-ci cism olacaq. Çünki orada 1 olduğunu tapmış olduq. Beləliklə, 35-ci sualımızın cavabı Y variantı olacaqdır. 36-cı sualda, müstəvi kondensatorun lövhələrindən hər birinin sahəsini 2 dəfə azaltdıqda, onun elektrik tutumu necə dəyişər? S bərabərdir epsilon 0 S bölünsün D. Burada görürük ki, tutum kondensatorun lövhələrinin sahəsi ilə mütənasibdir. Hər birinin sahəsini 2 dəfə azaltdıqda elə düşünməyək ki, 4 dəfə azalmış olar. Zaten burada sahə deyəndə kondensatorun lövhələrinin hər birinin sahəsi nəzərdə tutulur. Yəni, burada sahəni 2 dəfə azaltmaq demək, kondensatorun tutumunun da 2 dəfə azalacağı anlamına gəlir. Y variantı olur, sualımızın cavabı. 37-də müxtəlif mayil müstəvilər üzərində olan eyni kütləli cisimlər sükunətdədir. Hansı halda cismə təsir edən sükunət sürtünmə qüvvəsi ən böyükdür? Sükunət sürtünmə qüvvəsi dedikdə nə başa düşək? Deməli, bu şəkildədir. Burada aşağı doğru buna bir dənə MJ sinus alfa qüvvəsi təsir göstərir. Yəni, bilirik ki, ağırlıq qüvvəsinin 2 dənə qolu var. Ağırlıq qüvvəsi aşağı doğrudur. Bu MJ-dir. MJ sinus alfanın da 2 dənə qolu var. MJ-nin də 2 dənə qolu var. Biri MJ sinus alfadır, digəri isə perpendikulyar olan MJ kosinus alfadır. Bizə deyirsə ki, sükunətdədir, o zaman biz MJ sinus alfanın əks istiqamətində hər hansı bir qüvvənin təsir etdiyini söyləməliyik. Yəni bu MJ sinus alfaya əks istiqamətdə bir
sükunət sürtünmə qüvvəsi təsir göstərir və bu sükunət sürtünmə qüvvəsi mc sinus alfaya bərabər olmalıdır. Yəni düşünün ki, bu tərəfə doğru çəkən qüvvə bu tərəfə doğru çəkən qüvvəyə bərabər olmalıdır ki, bu cisim sükunətdə olsun. Şimdi sükunət sürtünmə qüvvəsi məsələnin şərtində soruşur ki, ən böyükdür. Sükunət sürtünmənin böyük olması üçün buradakı sinus alfa böyük olmalıdır. Yəni alfa bucağı nə qədər böyük olarsa, buradakı sükunət sürtünmə bir o qədər böyük olar. Alfa bucağı baxıram ki, burada 45 dərəcədir, deməli ən böyük buradadır. Dördüncüdədir, deməli 37-ci sualımızın cavabı C variantıdır deyə bilərik. Ya da belə düşünə bilərik, buradakı mail müstəvilərdən mən soruşsam ki, sizdə hansını saxlamaq daha çətin olar? Təbii ki, deyərsiniz ki, bucaq nə qədər böyükdürsə, bu cisim o qədər aşağı sürüşməyə çalışacaq, aşağı düşməyə çalışacaq. Ona görə bu cismi buradakı mail müstəvidə saxlamaq daha çətindir. Yəni, biraz daha yatqın formada olsa, buradan arxaya doğru çəkib saxlamaq daha rahat olar. Amma burada daha böyük qüvvə tətbiq olunmalıdır ki, buradakı cismi saxlamaq mümkün olsun, deyərik. 38-ci sualda deyir ki, istilik tutumunun vahidi hansıdır? İstilik tutumu böyük S hərfi ilə göstərilir və Q bölünsün delta T yazılır. Burada Q istilik miqdarıdır, istilik miqdarının vahidi joule-dur. Temperaturun vahidi də kelvindir, deməli istilik tutumunun vahidi joule bölünsün kelvin olmalıdır. 39-da hadisələrdən hansı maddənin zərrəcikləri arasında qarşılıqlı təsir qüvvələrinin olması ilə izah olunur? Deməli, xarici qüvvənin təsiri kəsildikdən sonra deformasiya olunmuş yayın öz formasını bərpa etməsi. Baxın, bu şəkildə bir yay varsa, məsələn bu yay biz sıxmışıqsa, sıxıb bıraxandan sonra əvvəlki vəziyyətinə qayıtmağa çalışacaq. Yəni, bu yay açılmağa çalışacaq. Yəni, əvvəlki vəziyyətini bərpa etməyə çalışacaq. Və ya bu yayı biz açmışıqsa, əvvəlki vəziyyətə qayıtmağa çalışacaq, sıxılmağa çalışacaq. Bu da odur ki, buradakı zərrəciklərin arasında qarşılıqlı təsirlər var. Yəni, bu yayı təşkil edən zərrəciklər bir-birini cəzb eləyir və yaxud da ki, bir-birini itəliyir. Buna görə də bu yay açılır və ya sıxılır deyə bilərik. Nəticədə sualımızın cavabı C variantı olmalıdır. 40-cı sualda 91 izotopu 88-223 radium izotopuna çevrilir. Bu zaman baş verir, deyir, nə baş verir, onu soruşur. Deməli, yazıram 91-231 çevrilib, alınıb 88-223 223 radium. Üstə gəlinsin, görək ki, üstünə nə gəlməliyik biz. Bura 231-dir gördüyümüz kimi, bura isə 223-dür. Deməli, biz burada 8 yazmalıyıq, amma 8-i birbaşa yaza bilmərik. 8-i belə yazacaq, 2-ni əmsalda, 4-ü isə burada. Bu, bilirik ki, heliumdur. Yəni, kütlə ədədi 2-yə bərabər olan heliumdur. 2, 4, helium. 2-ni əmsalda yazdıq, 2-ni 4-ə vurduq, 8, 8-ə 223 gəldik, 231 oldu. Tamam, yuxarı tamamlandı, amma aşağı tamamlanmır. Nəyə görə? 2-ni 2-yə vurarıq, 4 olar, burada isə 88 var. 88-ə 4 gələrik, 92 olar. Halbuki burada 91-dir. Deməli, biz bura mənfi 1 yazmalıyıq. Üstə gəlinsin, mənfi 1, 0 elektron. Bu 2 dənə, əmsalında 2 yazılan bu alfa zərrəcikdir. Burada əmsalında görürük ki, heç nə yoxdur. Deməli, bu 1 dənədir və mənfi 1, 0 elektron olanda beta zərrəcikdir. Deməli, 2 alfa zərrəcik, 1 dənə də beta zərrəcik. 2 alfa çevrilmə və 1 də beta çevrilmə baş verilmiş. Nəticədə 40-cı sualımızın cavabı D variantı olarmış. 41-ci sualda deyir ki, fotoelektronların kinetik enerjisi elektronun metalın çıxış işindən 4 dəfə çoxdur. Metal üzərinə düşən işığın tezliyi fotoeffektin qırmızı sərhəd tezliyindən neçə dəfə çoxdur? Fotoeffekt üçün Einstein tənliyindən bilirik ki, H-nü bərabərdir. Deməli, çıxış işi üstə gəlinsin kinetik enerji yaza bilərik. Bizə məsələdə deyir ki, fotoelektronların kinetik enerjisi elektronun metaldan çıxış işindən 4 dəfə çoxdur. Deməli, yazıram, kinetik enerji bərabərdir, çıxış işindən 4 dəfə böyük, yəni 4 dənə A-ya bərabərmiş. Qiymətini götürək, yerinə qoyaq. Onu da belə yaza bilərəm, H-nü bərabərdir, çıxış işini yazıram olduğu kimi, kinetik enerjinin yerinə də 4 dənə A çıxış yazıram, 4 dənə A çıxış. Buradan aldıq H-nü bərabərdir, 5 dənə A çıxışa. Metal üzərinə düşən işığın tezliyidir. Fotoeffektin qırmızı sərhəd tezliyindən neçə dəfə çoxdur? H-nü bərabərdir 5 dənə. Çıxış işinin yerinə də yazıram H-nü minimum. Buradakı H-la buradakı H gedəndən sonra geriyə belə bir şey qalır. Nü bərabərdir 5 dənə nü minimum. Yəni qırmızı sərhəd tezliyindən 5 dəfə çoxdur deyə bilərik. Və sualımızın cavabı B variantı olmuş olar.
42-ci sualda bir cins maqnit sayəsində hərəkət edən yüklü zərrəciyin cızdığı çevrən radiusunun zərrəciyin sürətindən asılı qrafiki hansıdır deyə bizdən soruşur. Yazıram R bərabərdir MV bölünsün QB. Buradan görürəm ki, zərrəciyin radiusu onun sürəti ilə düz mütənasib asılıdır. Düz mütənasib asılı qrafiki C variantında verilmişdir. 43-də fırlanan disk üzərinə götürülmüş A nöqtəsinin sürəti V-dir. B nöqtəsinin A nöqtəsinə nəzərən nisbi sürətini hesablayın. Sürət üçün V bərabərdir 2πnr deyirik və görürük ki, V bərabərdir 2πnr düsturuna görə sürət buradakı radiusla düz mütənasib asılıdır. Yəni, əgər A nöqtəsinin sürətinə biz V qədər deyiriksə, B nöqtəsində 2 dəfə, uzaqlıq 2 dəfə çox olduğu üçün B nöqtəsindəki sürətə 2V qədər deyə bilərik. 2 dəfə çoxdur. İndi deyir ki, B nöqtəsinin A nöqtəsinə nəzərən. Yəni, deyir ki, VB A-nı tapın. Yəni, VB çıxılsın, V A-nı tapın. Eyni istiqamətdə olduqlarına görə yazıram 2V çıxılsın V, o da bərabərdir V-yə. Və C variantı olar sualın cavabı. 44-də qarşılıqlı təsirdə olan cisimlərin kütlələri nisbətini verib, deyir ki, onların təcilləri nisbətini hesablayın. Newtonun 3-cü qanununa görə bilirik ki, qarşılıqlı təsir qüvvələri qiymətcə bərabər, istiqamətcə əksdir. Eyni zamanda bilirik ki, təcillərin nisbəti kütlələrlə tərs mütənasibdir. A1 bölü A2 bərabərdir, M2 bölünsün M1. İndi bizdən A1 bölü A2 nisbətini soruşur və M1 bölü M2 üçün 2 verib. M1 bölü M2 2-yə bərabərdirsə, biz tərsinəsini tapdığımız üçün 1 bölünsün 2 deyərik B variantı olar sualın cavabı. 45-də yer dəyişmənin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. Hansı qrafik bu cisimin impulsunun proyeksiyasının zamandan asılılığına uyğundur? Birinci aralıqda qrafik başı aşağı doğrudur və x oxu istiqamətində getdiyini görürük. Yəni, yuxarı doğrudur, x oxu istiqamətindədir. Deməli, x oxu istiqamətində yavaşlayan hərəkət eləyir. Birinci aralıqda x oxu istiqamətində yavaşlayan. Yəni, sürət və ya impulsu çəkərkən x oxu istiqamətində deyirsinizsə, burada sıfırdan yuxarıda olmalıdır. Yəni, bu hissədə olmalıdır və yavaşlayandısa aşağı doğru düşür. İkinci hissədə görürük ki, yer dəyişmə, belə deyək ki, yer dəyişmə yoxdur deyə bilərik. Onda yer dəyişmə yoxdursa, sürət də sıfıra bərabərdir deyə bilərik. Baxın, bu şəkildə sıfıra bərabərdir. Sonra ikinci hissədə isə görürük ki, x oxunun əksi istiqamətində hərəkət edir və yeyinləşən hərəkət edir. Onda x oxunun əksi istiqamətində yeyinləşən qrafiki də budur. Və nəticədə, baxaq görək, buna uyğun qrafik harda verilib, C variantına verilib, C variantı olmalıdır, sualın cavabı. 46. Bir-birinə toxunan yüklü metal kürələr və bir kürəsinin qoşulduğu elektrometr təsvir edilmişdir. Elektrometri iki kürəsinə birləşdirsək, göstərişi necə dəyişər? Elektrometrin göstərişi, elə bil ki, elektrometri burada potensiala müəyyən edir və potensial üçün fi bərabərdir. KQ bölünsün, R yazırıq. İndi birinci növbədə elektrometri deyir ki, bir kürəsinə qoşulduğu elektrometr təsir edilib, sonra isə elektrometri iki kürəsinə birləşdirsək. Bir-birinə toxunurlarsa, bir-birinə toxunma zamanı potensiallar bir-birinə bərabər olmalıdır deyə bilərik. Yəni, birinci və ikinci kürənin potensialları bir-birinə bərabərdir. Toxunurlarsa, bu şərt mütləq ödənir. Çünki toxunurlarsa, bu ikisini bir dənə cisim kimi qəbul etmək olar və bir dənə cismin də təbii ki, potensialı eyni olmalıdır. Yəni, buradakı birdəki potensialla ikidəki potensial bir-birinə bərabərdir. Nəticədə potensiallar bərabərdirsə, buradakı elektrometrin göstərişi də dəyişməməlidir. Yəni, tutalım ki, burada da 2 voltu ölçürdürsə, burada da 2 voltu ölçməlidir deyərik. Tamam edirik 47-ci sualla. İnduktivliyi 0,3 Henry olan sarğacda cərəyan şiddəti I bərabərdir 5 sinus 200 T qanunu ilə dəyişir. Sarğacın uclarındakı gərginliyin maksimum qiymətini hesablayın. Gərginliyin maksimum qiymətini hesablamaq üçün enerji düsturundan istifadə edə bilərik. Deməli, enerjinin Li kvadratı bölünsün 2, bir də ki, enerjinin Qu bölünsün 2 düsturundan istifadə edək. Amma biz burada Q-nü bilmirik. Li bilirik, İ-ni bilirik. Amma Q-nü bilmirik. Yəni, belə deyək ki, bunlara maksimal yazmalıyıq təbii ki. Amma yazmadıq, eyb yox. Q-nün qiymətini bilmək üçün IM bərabərdir omega QM düsturundan istifadə edəcəyik. Buradan QM-i tapsaq, QM bərabərdir IM bölünsün omega yaza bilərik. IM 5-dir, omega da 200-dür. Yəni, 5 bölü 200, o da neçə deməkdir? 5-ə vursaq, 1025 deməkdir. Yəni, Q-nün yerinə 1025 yazacaq. Onda buradakı 2 ilə buradakı 2-ni ixtisar edək və biz buradan sarğacın uclarındakı gərginliyin maksimalıyıq. UM-i tapmalıyıq. UM bərabərdir
Q-nü aşağıda yazaram, LI kvadratında yuxarıda yazaram. Götürüb qiymətlərini yerinə qoysaq, induktivliyi 0.3. Cərəyan şiddətinin maksimal qiyməti burada 5 verilib, kvadratı 25-dir. Yükün amplitud qiymətində 1000-də 25 olduğunu görürəm. Yazıram 0.025 bərabərdir. İndi bu 25-lə buradakı 1000-də 25 getsə, 1000-də yuxarı qalxsa, 0.13-ü də 1000-ə vursaq, olar 300 volt. Deməli, 47-ci sualımızın cavabı 300 volt olmalıdır. 48-ci sualda sarğaclarda maqnit sahəsinin enerjisi və onlardan axan cərəyan şiddətləri arasında hansı münasibətlər doğrudur deyir. İndi buradakı müqavimətin R qədər olduğunu, buradakı müqavimətin isə 2R qədər olduğunu göstərib. Bayaq bir məsələdə demişdim ki, burada müqavimətlərdən tərs mütənasibdir. Ona görə buradakı cərəyana 2I qədər, buradakı cərəyana isə I qədər deyirəm. Onu da görürük ki, birincinin cərəyanı ikincidən 2 dəfə çoxdur, yəni I1 bərabərdir. 2i2 deyə bilərik. Yəni, burada birinci variantımız doğrudur. Bəs cərəyan şiddəti üçün, daha doğrusu enerjilər üçün nə deyə bilərik? V bərabərdir. Fi bölünsün 2 deyə bilərik və ya Li kvadratı bölünsün 2 deyə bilərik. Birincinin enerjisini hesablayaq. V bərabərdir. L vurulsun. Cərəyan şiddəti 2i kvadratı eləyir. 4i kvadratı bölünsün 2. Burada 4 ilə 2 gedər. 2 Li kvadratı qalar. Bu birincisidir. İkincisi üçün hesablayanda V2 bərabərdir. İnduktivliyinin 2L olduğunu, cərəyan şiddətinin isə I qədər olduğunu görürük. I-nin kvadratı bölünsün 2. Burada 2-lər gedəndən sonra LI kvadratı qalır. Yəni, birincinin maqnit sahəsinin enerjisi, ikincinin maqnit sahəsinin enerjisindən 2 dəfə çoxdur. V1 bərabərdir, 2 V2-dir deyə bilərik. Yəni, burada 3-cü variantımız da doğrudur. Onda 48-ci sualımızın cavabı 1-3 olmalıdır. 49-cu sualda deyir ki, böyütməsi 4 olan toplayıcı linzadan həqiqi xəyala qədər olan məsafə linzanın fokus məsafəsindən neçə dəfə böyükdür? Böyütməsinin 4 dəfə 4 olması demək, gamma bərabərdir f bölünsün d-nin 4-ə bərabər olması deməkdir. Onda burada yaza bilərik ki, f bərabərdir 4d-yə. İndi məsələ geri dönək deyir ki, linzadan həqiqi xəyala qədər olan məsafə. Burada bir dənə linza varsa, deməli, deyir ki, xəyal məsafəsi cisim məsafəsindən 4 dəfə böyükdür. Yəni, bura əgər D qədərdirsə, bura 4D qədərdir. İndi məsələdə nə soruşur? Məsələdə deyir ki, toplayıcı linzadan məsafə, həqiqi xəyala qədər olan məsafə, linzadan həqiqi xəyala qədər olan məsafə. Linza buradadır, həqiqi xəyalı da buradadır. Məsafə linzanın fokus məsafəsindən neçə dəfə böyükdür? Biz buradan bir də fokus məsafəsini hesablamalıyıq. Fokus məsafəsini hesablamaq üçün 1 bölünsün F bərabərdir 1 böl F üstə gəlinsin 1 böl D düsturundan istifadə edəcəyik. Onda yazacaq 1 bölünsün F bərabərdir 1 bölünsün ortaq məxrəcə gətirsək yazarıq FD yuxarıda da yazarıq F üstə gəlinsin D. Onda buradan F-in özünü tapsaq, F bərabərdir, FD, aşağıda da F üstə gəlinsin, D. Götürək qiymətlərini yerinə qoyaq, F vurulsun, D. F-in yerinə 4D yazıram, 4D vurulsun, D. Aşağıda da 4D üstə gəlinsin, D, yəni 5D yaza bilərik. Bərabərdir, burada da alınır 5D 4, D-lər gedəndən sonra 5D 4D alındı. İndi bizə deyir ki, məsələdə nə deyir? Toplayıcı linzadan həqiqi xəyala qədər olan məsafə, yəni xəyal məsafəsi, linzanın fokus məsafəsindən neçə dəfə böyükdür? Yəni, xəyal məsafəsinin fokus məsafəsindən nisbətini hesablayın, deyir. Xəyal məsafəsinin yerinə yazıram 4D, fokus məsafəsinin yerinə də yazıram 4D bölünsün 5. 4D-lər getdi, 5 də yuxarı qalxırıq, 5 dəfə böyük olarmış. Sualımızın cavabı 5 olmalıdır. 50-ci sualda, Rex kontrolunda maqnit sahəsinin enerjisinin zamandan asılılığı verilmişdir. Kəmiyyətlər və onların zamandan asılılıq qrafikləri üçün uyğunluğu müəyyən edin. Kondensatorun gərginliyi, maqnit sahəsinin enerjisi baxırıq ki, sinus qanunu ilə baş verir. Yəni, sarğaca aid olan kəmiyyətlər sıfırdan başlayırsa, kondensatora aid olan kəmiyyətlər maksimumdan başlamalıdır. Burada maksimumdan başlayan, yəni kosinus qanunu ilə rəqs edən D variantıdır. 1-ə getdi D variantı. 2-də, əgər maqnit sahəsinin enerjisi sıfırdan başlayırsa, o zaman maqnit seli də sıfırdan başlamalıdır. Onda 2-yə getdi A variantı. 3-də tam enerji dəyişməməlidir, 3-ə də Y variantı getməlidir. 1-də 2A, 3-də də Y variantı olacaqdır. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.